Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Təklif edirəm ki, orta məktəblərimizdə yuxarı siniflərlə ibtidai siniflərin dərs vaxtının başlaması fərqlənsin. Yuxarı siniflər daha erkən, yəni saat 08:00-da, ibtidai siniflər isə 09:00 və ya 09:30-da dərsə gəlsin. Bunu Qaynar İnfoya açıqlamasında təhsil eksperti Kamran Əsadov müğənni Nura Surinin mövcud iş və məktəb saatları ilə bağlı səsləndirdiyi fikirlərə münasibət bildirərkən deyib. Ekspert bildirib ki, yollardakı tıxaclar da nəzərə alsaq, şagird dərs başlayan saatda məktəbə çatmaq üçün gərək heç olmasa bir saat öncədən yuxudan oyansın. Apardığım müşahidələr göstərir ki, birinci sinif şagirdi səhərin çox erkən saatlarında oyanmağa çətinlik çəkir. Bir məqalədə oxumuşdum ki, Amerikalı təhsil üzrə ekspert Paul Kelly orta məktəblərdə yaşlara görə dərs saatlarının başlanma və bitmə müddətinin fərqləndirilməsini təklif edir. Onun fikrincə, aşağı sinif şagirdləri dərsə 08:30-da, yuxarı sinif şagirdləri isə saat 11 radələrində dərsə başlamalıdırlar. Bu, onların informasiyanı kavramaları baxımından daha effektli ola bilər. Kamran Əsadov dərs saatinin keyfiyyət baxımından çox önəmli olduğunu hesab edir. Dərs saatinin müddəti uşağın zihni kavraması və inkişafı baxımından da çox önəm daşıyır.